Uzun illərdə teatrda işləyirdim və teatr aktrisası olaraq həmişə fikirləşirdim ki, bir aktrisanın gərək üz cizgilərində bütün mimləri qalsın. Amma zaman keçir, yaş keçir, yaşa doluruq və hər zaman güzgüyə baxanda insan özünü təbii ki, daha cavan, daha gənc görmək istəyir. Əsasən də mən qərara gəldim ki, bəli, mən də artıq öz dərimə və üz cizgilərimə müəyyən prosedurlar etməliyəm. Və Gültəkin xanımın yanına gəldim. Nə yaxşı ki, mən Gültəkin xanımın yanına gəldim. Çünki Gültəkin xanım insanın üz cizgilərinin simmetriyasını o qədər gözəl bilir ki və bir-birinin ardınca hansı prosedurların lazım olduğunu çox gözəl bilir. Ona görə siz də Gültəkin xanımın yanına gəlin. Əgər doğrudan da dərinizin qədrini bilirsinizsə, cavan qalmaq istəyirsinizsə, mütləq və mütləq Medical Plaza-ya və Gültəkin xanımın yanına gəlin ki, o sizi istədiyiniz, arzularında olduğunuz o cizgilərə, o gözəlliyə qovuşdura bilsin. Çünki gözəllik varsa Gültəkin xanım var, Gültəkin xanım varsa orada gözəllik var. Medical Plaza klinikasına 30-50 yaş arası xadimə tələb olunur. Maraqlanan şəxslər CV ilə klinikaya müraciət edə bilərlər. Hidrosefaliya nədir və hansı səbəbdən yaranır? Böyüklərdə də hidrosefaliya görülə bilərmi? Hidrosefaliyanın cərrahiyyəsiz müalicəsi mümkündürmü? Ege Hospitalın uzman neyrocərrahı Ruslan Yunusov mövzuya dair bütün məqamlardan danışacaq. Körpələrinizdə və ya yaşlı nəslində də ola bilir bu, xəstə deyir, yerini itirib. Yəni, bu əlamətlər varsa, atlayatən bir beyin problemini olacağını düşünmək lazımdır. Türkiyə və Avropanın ən aparıcı şirkətlərinin müasir və keyfiyyətli tibbi ortopedik malları artıb BIMED mağazasında. BIMED mağazasındakı geniş çeşidli mallar, bütün növ korsetlər, bandajlar, tibbi geyimlər və ayaqqabılar, varikoz əleyhinə coraplar, yastı pəncəliyin reabilitasiyasında istifadə olunan ortopedik ayaqqabılar və içliklər, eləcə də digər tibbi vasitələr həyatınızın müxtəlif dövrlərində gərəyiniz ola bilər. Vəsaitlər Türkiyə və Avropa istehsalı olması ilə yanaşı həm də münasib qiymətədir. BIMED – zamanla sınanmış mükəmməl keyfiyyət. Hər vaxtınız xeyir olsun, verilişimizə BIMED ortopedik mallar mağazasının baş sponsorluğu ilə baxırsınız. Uzman doktor Ruslan Yunusov, neyrocərrah. 2009-cu ildə Azərbaycan Tibb Universitetini fərqlənmə ilə bitirib. 2016-cı ildə Ankara Hacettepe Xəstəxanasında neyrocərrahiyyə üzrə uzmanlıq dərəcəsi qazanıb. Avropa Neyrocərrahiyyə Cəmiyyətinin və Beynəlxalq Uşaq Neyrocərrahiyyə Cəmiyyətinin üzvüdür. Hazırda Ege Hospitalda fəaliyyət göstərir. Bugünkü verilişimizdən aktual mövzulardan biri olan hidrosefaliya haqqında danışacaq və verilişimizin qonağı Ege Hospitalda fəaliyyət göstərən Türkiyədə təhsil almış uzman neyrocərrah Ruslan doktor Yunusovdur. Salam Ruslan doktor, xoş gördük sizi. Xoş gördük. Ruslan doktor, baxmayaraq ki, təbabət durmadan inkişaf eləyir, amma hidrosefaliya bütün dövrlərin aktual mövzusu olaraq qalır. Amma əvvəlki dönəmlərdən fərqli olaraq hidrosefaliyaya artıq müasir yanaşmalar var və bu insanlarda əməliyyatdan sonra da daha asan reabilitasiya dövrü keçirirlər bu uşaqlar və yaxud da böyüklər və eləcə də qalıq əlamətlər bu insanlarda daha az olur müasir tibbin inkişafı ilə bağlı olaraq və siz kimi təbii ki, peşəkar mütəxəssislərin sayəsində. İlk olaraq, Ruslan doktor, istəyərdim elə söhbətimizə giriş olaraq belə bir sual verim sizə. Ümumiyyətlə, hidrosefaliya nədir? Hidrosefaliya Yunan sözlərinin birləşməsindən əmələ gəlir. Hidro, su, sefalon, beyin demək, beyin baş deməkdir. Yəni, hərfi tərcümədə beyin daxilində suyun toplanması anlamına gəlir. Əslində də elə beyin və onlara beynin suyunun beyin daxili boşluqlarda toplanması ilə gələn bir xəstəlikdir. Ümumiyyətlə, hər bir insanın beynində, beyin daxilində boşluqlar var və bu beyin daxilindəki boşluqlarda beyin, onurğa beyin mayesi və el arasında daha çox likvor kimi dediyimiz bir maye var. Və bu maye davamlı olaraq gün ərzində hər bir insanda əmələ gəlir, beyin daxili yollarda dövran eləyir və sonra beyindən qana doğru geri sorulur. Və bu mayenin çox önəmli funksiyaları var. Beynin həm qidalanmasında, həm beyni qorumada,
və beyninin bəzi ifraz məhsullarını beynindən çıxarıb qana keçirməkdə çox önəmli funksiyalar icra edir. Təxminən normal insan beynində 25 mililitrə qədər maye var. Amma hidrosefaliya olan insanlarda ki, daha çox bu uşaq qruplarında görülür ki, onları izah edəm birazdan. Bu maye miqdarı 3-4 dəfəyə qədər, hətta 10 dəfəyə qədər arta bilir. Və bu mayenin artışına da bağlı biz bu xəstəliyin adı da hidrosefaliya buradan gəlir. Və görülmə sıxlığı daha çox uşaqlarda, 15 yaşın altındakı uşaqlarda və 60 yaşından çox, 60 yaşından böyük böyüklərdə görülür. Yaşlılarda böyük bir hidrosefaliya ola bilər. Yaşlı insanlarda görülə bilir, bəli. Bəli. Bu biraz fərqli, hidrosefaliyanın fərqli növdür. Yaşlılarda gördüyümüz növünə biz normal təzyiqli hidrosefaliya deyirik. Tam fərqli, uşaqlardakından tam fərqli bir xəstəlikdir. Amma müalicə taktikası və yanaşma da eynidir hər iki xəstə qrupunda. Bəs Ruslan doktor, səbəbləri sırasında, tutaq ki, hansı uşaqlarda, istərsə də məsələn böyük yaş qrupundan danışırıqsa, səbəblər sırasında hansı faktorlar önəmlidir? Çox müxtəlif səbəblər var hidrosefaliyanın. Dediyim kimi, əsas 3 mexanizm var bu beyin, onlara beyin mayesinin əmələ gəlməsi və dövranında. Əmələ gəlir, dövran edir, geri sorulur. Bu 3 mexanizmin hər hansı birində əmələ gələn problem onlara beyin mayesini beyin daxili boşluqlara toplanmasına gətirib çıxara bilir. Məsələn, həddən çox ifraz oluna bilir ki, bu bəzi beyin işlərində bu beyin onra beyin mayesinin hərdən çox ifrazına səbəb olur ki, bu da beyin daxili boşluqlara suyun toplanmasına gətirib çıxara bilir. Beyin daxili suyun dövran edir yollarda tıxanmalar və ya daralmalar olur yollarda. Bu da beyin o mayenin dövranını pozaraq yenə fərqli boşluqlarda mayenin toplanmasına səbəb ola bilir. Bir digər və ən çox görülən səbəb isə ifraz olunan mayenin qana geri sorulmasında problem olur deyə, yəni beyində toplanmağa başlayır bu maye. Ən çox yəni bu 3 prosesdən birində problem olanda əmələ gəlir. Və konkret olaraq altta yatan səbəblər isə həm qazanılma olur ki, mən bu misalları daha çox uşaqlarda gördüyümüzə görə uşaqlarda deyim bu misalı. Çünki yaşlılarda onsuz da etiyoloji səbəb çox məlum deyil. Tam bilinmir. Yaşlı insanlarda tam bilinmir etiyologiyasının səbəbi. Uşaqlarda isə ki, daha çox uşaqlarda görürük, 15 yaşın altındakı uşaqlarda görürük. Qazanılma və andan gəlmə ola bilir. Andan gəlmə səbəblər arasında həm uşağın və ya ananın bətnin daxili dönəmdə, yəni hamiləlik vaxtı bir qadının keçirdiyi infeksiyalar, aldığı travmalar, hamiləlik ananın aldığı travmalar uşaqda hər hansı bir dolayısı yolundan beyin travmasına səbəb ola bilir ki, beyin travması özü də hidrosefaliya gətirib çıxara bilir. Və yaxud dövrün aldığı hər hansı bir travma, hər hansı bir keçirdiyi infeksiyon xəstəliyi və yaxud da dövrdə olan hər hansı bir xəstəlik, genetik bir xəstəlik varsa, bu beyin inkişafını pozan bir problem varsa, bu da özünü sonradan hidrosefaliya keçirdiyində bir üzə verə bilir. Bundan başqa, doğuşdan sonra da, yəni normal bir uşaqları da, yəni doğuşda normal doğulub, sonradan da insanlarda hidrosefaliya əmələ gələ bilir. Bunun da altında yatan səbəblər daha çox beyin şişləri, keçirilmiş beyin qanamaları, baş beyin travmaları yenə və keçirilmiş müxtəlif növ infeksiyon xəstəlikləri ki, bunda məsələn vərəm meningiti də hidrosefaliya səbəb ola bilir. Məsələn, infeksiya da gətirib çıxara bilir, yəni bu hidrosefaliya səbəb ola bilir. İstənilən yaş qrupunda müşahidə ola bilir. İstənilən yaş qrupunda görülə bilir, amma daha çox biz 15 yaşın altındakı uşaqlarda görürük bunu. Amma hər yaş qrupunda görülə bilir. Ruslan doktor, siz qeyd etdiniz ki, hidrosefaliya yalnız uşaqlarda olmur. Yəni az miqdarda da olsa böyük yaşda, 60 yaşın üzəri insanlarda da rast gəlinə bilər. Elə istəyərdim, gəlin klinikası haqqında danışaq. Uşaqlarda bu hidrosefaliya hansı klinika əlamətlərini özünü büruzə verir? Yəni valideynlər daha çox nəyə diqqət yetirməlidir? Və yaşlılarda onu da ayrıca danışaq. Uşaqlarda klinik əlamətlər uşağın yaşından, yaş qruplarına görə fərqlənir, yəni dəyişir klinik əlamətlər. Belə ki, bildiyimiz kimi uşaqlarda hələ daha körpələrdə, yəni uşaq dediyim körpələrdə, yəni 18 ay və ya 2 yaşına qədər olan körpələrdə sümüklər, kəllə sümüklərindəki tikişlər bağlanmadığına görə və əmgək açıq olduğuna görə hər hansı bir beyin daxili təzyiqə artan səbəbdə baş böyüməyə davam edir. Yəni başı böyüdür, baş çevrəsini böyüdür. Hidrosefaliya da kəllə daxili təzyiqi artırdığına görə bu uşaqlarda ən çox gördüyümüz, yəni körpə uşaqlarda ən çox gördüyümüz əlamət başın böyüməsidir. Əmgəyin geniş olması, əmgəyin qabarıq və sərt olması. Bundan başqa uşaqların bu beyin daxili təzyiq və hidrosefaliyaya bağlı olaraq gözlərində batan günəş simptomu dediyimiz uşaqların gözləri aşağı baxır. Yəni normal baxanda uşaq sanki aşağı baxırmış kimi olur və bu uşaqlar yuxarı baxa bilmirlər. Yəni özünü yenə başın böyüməsi, əmgəyin gərgin olması, uşaqda zəif əmmə, körpədən danışırıqsa gəlir, zəif əmmə, huzursuzluq, yəni yatmır və ya həddən çox yatır, yediyini qüsur qaytarır. Yəni bu qaytarmaq hər körpədə olan bir şeydir, amma o yediyinin artığını qaytarmaq başqa bir şeydir. Daha böyük yaşlı uşaqlarda isə yenə ən böyük simptomlar baş ağrısı və bulantı qusmadır.
Böyük uşaqlarda, 2 yaşında böyük uşaqlarda kəllə sümükləri artıq sərtləşir və dişlərə bağlanır deyə artıq baş böyüməsi görmürük biz uşaqlarda. Amma klinika, yəni əlamətlər daha ciddi xarakter alır. Çünki daha körpələrdə təzyiq istərsəniz başı böyüdür deyə beyin özünü kompensator olaraq baş böyür və beyin rahatlı olur orada içəridə. Çox əzilmir, özünü əzilmədən qoruyur, qismi olur əlamətlər. Amma daha böyük uşaqlarda və daha böyük insanlarda da, əgər hidrosefali əmələ gəlirsə, özünü çox ciddi klinik əlamətlərlə, o da baş ağrısıdır, bulantı qusmadır, görmə, gözün hərəkət sinirlərində, yəni çək gözlüyə qədər gətirib çıxaran əlamətlərə səbəb olur. Bundan başqa, daha ağırlaşarsa, daha da artarsa hidrosefaliya, xəstənin komaya qədər götürə bilir, yəni bu qədər də ağır bir şeydir. Hətta ölmə səbəb ola bilər, vaxtında düzgün müdaxilə olunmasa. Bəs əgər 60 yaşdan üzəri dediniz ki, pasiyentlərdə də bəzən hidrosefaliya müşahidə olur, bəs orada klinik əlamətlər necə olur? 60 yaşındakı yuxarı insanlarda gördüyümüz hidrosefaliya xüsusi bir tip hidrosefaliyadır ki, bu yaşlı insanların hidrosefaliyası deyilir və normal təzyiqli hidrosefaliya adlanır bu. Diğer adından, elmi adından Adams-Hakim sindromu dediğimiz bir hastalıktı. Bu hastalığın esas 3 alameti, klinik triyat dediğimiz 3 alameti var. Bunlar yerişim pozulması, ataksiya dediğimiz yerişim pozulması, sendeliyir ve içkili insan kimi yeriyir insan. Silik kaçırmalar, yani durduk yerde hasta silik kaçırmaya başlayır, farkında olmadan siliğini kaçırır. Ve yaddaş bozunluğu. İnsan mesela köhnə şeylər yaxşı yadına saxlayır, əvvəlki xatirələr yerində qalır, amma yeni xatirələr, yəni bir həftə içərisində o hadisələr, yeni hadisələr yadında saxlaya bilmir. Belə bir yadda saxlayır. Bəs, Ruslan doktor, ümumiyyətlə hidrosefaliyanı istər uşaqlarda, istər böyüklərdə böyüsək, oğlanlarda və qızlarda onun rast gələmə tezliyi eynidirmi, yoxsa? Cinsiyyət arasında çox ciddi fərq yoxdur, yəni həm oğlanlarda, həm qızlarda eyni şəkildə rast gəlinir. Dediyim kimi, daha çox keçirilmiş normal, məsələn, erkən doğulmuş uşaqlarda hidrosefaliyanın görülmə riski daha yüksəkdir, normal doğulmuş insanlara görə, uşaqlara görə. Bu da nəyə bağlıdır? Erkən doğulan uşaqlarda beyin qanama riski yüksək olduğu ona görə, erkən doğulmuşun beyin qanaması deyilir buna və bunlar küvəzdə qalırlar, istərsəniz təzyiq yüksək olur, tənəfəs problemləri olduğuna görə bunlar hamısı formalaşmamış, hələ tam formalaşmamış beyin daxili damarların köbrəklinin nəticəsində artan təzyiqdə çox ciddi qanamalara səbəb olurlar və bu beyin keçirmiş beyin qanaması da istərsəniz sonradan hidrosefaliyaya, o beyin dövranını ikincili olaraq yaradır. Beyin daxili maya dövranını pozaraq, tıxayaraq o yolları ikincili olaraq hidrosefaliyaya gətirib çıxara bilirlər. Ona görə erkən doğulmuşlarda normal doğulmuşlara görə çox yüksəkdir hidrosefaliyaya gəlməsi. Ruslan doktor, istərdim diaqnostikası barəsində məlumat verəsiniz bizə. Yəni, hansı diaqnostik üsullardan istifadə edib dəqiq diaqnoz qoymaq olar ki, həqiqətən də hidrosefaliyadır? Hidrosefaliyanın diaqnostikası da yaşla bağlı dəyişir. Belə ki, 2 yaş altındakı uşaqlarda, körpələrdə əmgəklər açıq olduğuna görə ultrasəs müayənəsi ilə, yəni neurosonografiya dediyimiz ultrasəs müayənəsi ilə çox rahat şəkildə bildiyimiz kimi əmgəklər sümük olmur deyə birbaşa dəridən beyni hiss etmək mümkündür və ora ultrasəs müayənəsini qoyaraq, probu qoyaraq çox rahat bir şəkildə beyni və beyin daxilindəki maya boşluqlarını görmək mümkündür. Tək ultrasəs kifayət edir. Kifayət edir hidrosefaliyanın diaqnozunu qoymasını ki, bu daxildə beyin daxil təzyiq var və hidrosefaliya var. Amma daha üstün müayənə KT və MRT-dir ki, biz MRT-yə daha çox üstünlük veririk yaşlı insanlarda. Uşaqlarda isə MRT-nin daha çox uzun müddət sürməsi, uşaqların MRT-də qalmaması, yəni daha çox anesteziyaya ehtiyacı olması MRT sırasında daha çox bizi KT-yə yönləndirir. Yəni uşaqlara biz daha çox KT üstünlük veririk, kompüter tomografiya üstünlük veririk. Və kompüter tomografiyada bizə beyin daxilindəki boşluqların həcmini, onun hidrosefaliyanın dərəcəsini, hansısa boşluqlarda tıxanmanın olub-olmadığını, boşluqlar arası tıxanmanın olub-olmadığını və beynin vəziyyəti haqqında ətraflı məlumat verə bilir. Bəs Ruslan doktor, tutaq ki, hidrosefaliya diaqnozu təsdiqləndi. Bu zaman konservativ müalicə taktikası varmı hidrosefaliyanın, yoxsa yalnız cərrahi üsulla əməliyyat ucaq olmalıdır? Müalicəsində gəldikdə, ilk növbədə, yəni onu deyim ki, hidrosefaliyanın dünyada da qəbul olunmuş tək və effektiv müalicə üsulu cərrahi əməliyyatdır. Buna baxmayaraq biz özümüz də dərman müalicəsindən istifadə edirik. Bu, hansı hallarda olur? Cərrahi əməliyyata qədər xəstənin, əgər məsələn, erkən doğulmuş uşaqlarda, məsələn, kilo yarımlıq uşağa biz narkoz verib əməliyyata ala bilmirik. Onu məcburuq gözləməyə ki, 2 kilo olsun və 2 kilo yarım olsun. Bu zaman biz gözlədiyimiz müddətdə xəstəyə məcburuq dərman müalicəsi başlayaq və bu müalicədə sırf, dediyim kimi, əməliyyata qədər olan müddətdə xəstəni qorumaqdır, beynini qorumaq funksiyası daşıyır və aylarla, illərlə uzun müddətli dərman müalicəsi alan xəstələr var təbii ki, bizə də gəlir belə xəstələr, amma bunun dərman müalicəsinin bu qədər uzun müddətli davam eləməsi doğru deyil. Çünki dərman müalicəsi istər-istəməz beyin daxili suyun əmələ gəlməsini
təxminən 50%-ə qədər, 30-40%-ə qədər azaldır, amma tamamən normala salmır və istərsəniz əvvəlki dərəcədə yüksək təzyiq olmasa da beyində hələ də təzyiq qalmış olur və istərsəniz yüksək təzyiq beyin daxilində öz işini görür, yəni beyin zədələnməyə davam edir. Düzdür, başı əvvəlki sürətlə böyüməsə də, amma qismən böyüməyə başlayır və dediyim kimi dolayı yolundan yəni beyin zədələnməyə davam edir və uzun müddətdə dərman müalicəsinin verilməsini də istəmədiyimiz bir şeydir. Plus əlavə olaraq dərman müalicəsinin özünün də yan təsir olaraq uşaqdakı maddələr müvadiləsinin pozulması, müxtəlif elektrolitlərin itilməsinə və xəstədə fərqli böyrək funksiyonların pozulması sıradan çıxarma riski var. Demək ki, hidrosefaliya uşaqlar, valideynlər, yəni vaxtında həkimə müraciət edirsə, tam normal bir uşaq, normal, yəni, normal insanların AQ dərəcəsində qədər inkişaf edən uşaqlar var. Bizim öz xəstələrimizdən deyəm, vaxtında üstündə düşdüyümüz, vaxtında əməliyyat etdiyimiz və beyni qoruduğumuz xəstələrdə çox yaxşı nəticələr almışıq və normal uşaqlardan heç bir şeyinə fərqlənmir. Belə uşaqların xəstələrimiz də var. Ruslan doktor, əməliyyatlar haqqında istəyərim soruşum. Ümumiyyətlə, uzun illər, bir neçə illərə qədər adətən şuntlama əməliyyatından istifadə olunurdu, amma cərrahiyyənin, xüsusilə neyrocərrahiyyənin yaxşı inkişaf etməsi ilə əlaqədar son dövrlərdə artıq endoskopik əməliyyatlar icra olunur və bilirəm ki, sizin rəhbərliyiniz altında endoskopik müayinə əməliyyatlar da çox müvəffəqiyyətlə uğurla icra olunur və bu haqda istəyərdim danışasınız. Hansı halda şuntlama əməliyyatı icra olmalıdır, hansı halda endoskopik əməliyyat? Hidrosefaliya əməliyyatlarının ən erkən və ən qədimi müalicə növü şuntlamadır. Yəni, bir mənalı hər hidrosefaliya növündə şuntlama effektivdir və öz effektini göstərir. Endoskopik əməliyyat dediyiniz kimi daha yeni növ, yeni üsuldur və acıbdan da yeni-yeni son bir neçə ilə tətbiq olunmağa başlayır və effektlər düzgün seçilmiş xəstə qruplarında da çox şunt dərəcəsində, yəni şuntun verdiyi effekt qədər effekt verir və şuntun verdiyi əlavə təsirlərdən də xəstələri biz qorumuş oluruq. Hansı xəstəyə şuntlama, hansı endoskopik məsləhət görməyimiz isə hidrosefaliya növündən bağlıdır. Yəni, əsas iki tip hidrosefaliya ayrı edilir. Tıxayıcı və əlaqəli hidrosefaliya. Tıxayıcı və əlaqəli dediyimizdə biz beyin daxili boşluqlar, yəni 4 dənə beyin daxili boşluq var və bu boşluqlar arasındakı əlaqədən söhbət gedir. Əgər bu 4 boşluq arasında əlaqə yoxsa, əlaqə hər hansısa bir boşluqlar arasında tıxanırsa, bu tıxayıcı hidrosefaliyadır. Yox, 4 boşluğun hamısında əlaqə varsa və dövran edirsə, bu maye 4 boşluqlarda da dövran edə bilirsə, bu isə əlaqəli hidrosefaliya hesab olunur. Və bu hidrosefaliyanın hər iki növündə biz şunt qoya bilirik. Həm tıxayıcı hidrosefaliyada, həm əlaqəli hidrosefaliyaya şunt qoya bilirik. Endoskopik əməliyyat isə sadəcə tıxayıcı hidrosefaliyada tədqiq edə bilirik. Çünki əlaqəli hidrosefaliyada endoskopun yeri yoxdur və faydası da yoxdur. Tıxayıcı hidrosefaliyada endoskopla biz tıxanmış yolları ya özümüz tıxanmış o yolları açırıq. Bu da daha çox 3-cü və 4-cü mədədi arasında olan silvusu kəməri dediyimiz o kəmər tıxanmış olur, yəni bağlanmış olur. Və yaxud da ki, endoskopla əlavə yol açırıq. Yəni, bu da dolayısıyla olan beyin daxilindəki üstün dövranın bərpa edərək uşaqların xəstələrin sağlanmasını getirib çıxarır. Demək ki, hansı əməliyyatın icra olması bu pasientin istəyinə və yaxud həkim istəyinə bağlı deyil, göstəriş olmalıdır. Bəli, göstərişə, sırf göstərişə ki, göstəriş olanda da əməliyyatın effektivliyi də o qədər yüksək olmuş olur. Dediyim kimi, endoskopik əməliyyatları sırf konkret xəstə qrupları üzərində icra edə bilirik və bunu da anlamamız üçün biz xəstəni həm müayinə edirik, həm də onun MRT görüntülərini ətraflı müayinə edərək, dəyərləndirərək ona görə qərar veririk. Təbii ki, ildən ilə təbabətdə yaranan yeni üsullar daha üstünlüyə malik olan üsullardır və az travmatik, pasientlərin reabilitasiya dövrünün daha asan keçməsinə yönəlmiş bir üsullardır. Elə istəyərdim endoskopik əməliyyatın üstünlükləri haqqında danışasınız ki, bizə şuntlama ilə bunun arasında nə kimi fərqlər var? Endoskopik əməliyyatın üstünlüyü nədən ibarətdir? İlk növbədə daha az travmatikdir, yəni daha az zərər verir xəstəyə. Çünki alında açılmış kiçik bir 1 cm, 2 cm-lik bir dəliklə biz o endoskopla giririk və bütün işimizi o dəlik vasitəsilə həll edilmiş oluruq. Sonra defekt bilinirmi, doktor, defektin yeri? Yox, o defektin yeri olunsa uşaqlarda o sümük bağlanır və dəridə kiçik bir kəsik qalır və o da saçı dərinin altında olduğuna görə qıraqdan heç bir şey bilinmir. Şuntlamada isə daha böyük, daha iri həcmli əməliyyatdır və daha böyük kəsiklər, plus nəinki başda, həm də qarında da biz kəsi yaparmış oluruq və qarından başa doğru da şuntun alt üzü dediyimiz xüsusi silikon borları dəri altından daşmaq məcburiyyətindəyik. Yəni, əməliyyat həcminə görə endoskopik əməliyyat daha az travmatikdir, daha az zərər verir xəstəyə. Əməliyyat müddətinə gəlində endoskopik əməliyyatı biz 15-20 dəqiqəyə icra ediriksə, şuntlama əməliyyatı təxminən 1 saat, 1 saat yarıma qədər çəkə bilir. Müddəti də qısalmış olur. Bundan başqa, şunt qoyduğumuz xəstələrdə biz hər zaman bunu izah edirik ailəyə. Şunt yad cisimdir və istərsəməz
Xəstədə bu qoyulan bu yadizin sonradan infeksiyalaşma riski var, bunun qopma riski var, silikon borularda bunların içərisində zamanla tıxanma riski var. Bəli. Ki bütün bu saydığım hallarda da bu şuntların təkrar çıxarılması və yenidən yeni şuntun qoyulması deməkdir bu. Hı -hı. Və bu da hər dəfəsində xəstə üçün əlbəttə travma, əlbəttə bir əməliyyat deməkdir. Hı -hı. Amma endoskopik əməliyyatda hər hansı bir yad cisim qoymadığımıza görə, girib sadəcə yollara açdığımıza görə, əgər effektiv əməliyyatı icra eləmişsə, xəstə bundan fayda görürsə, bir ömür boyu bundan fayda görür və hər hansı bir yad cismə təkrar əməliyyatı da ehtiyac olunur. Çox nadir hallarda olur elə bir şey. Bəs Ruslan doktor, dediniz ki, əgər pasiyentdə şuntlar infeksiyalaşıbsa, bu zaman siz şuntları dəyişirsiniz. Bəs o şuntsuz olduğu dövrdə pasiyentə yanaşı hansı bir müalicə taktikası seçilir ki, o dövrdə yaşamalı daha o insan? Çox hoş sualdır. Bu necə də eləyirik biz bunu? Əgər həqiqətən şübhələnirsə, şuntda infeksiya var və bu da özünü çox fərqli əlamətlərlə özünü bir üzə verir və biz şuntu çıxarmaq məcburiyyətində qalırıqsa, bu zaman əməliyyat edib şuntu çıxarırıq və dediyiniz kimi bu xəstə şuntsuz yaşaya bilməz. Yəni illərlə şuntla yaşayan xəstələrin birdən şuntdan azad edilmək mümkün deyil. Bu zaman biz xarici ventrikulyar drenaj dediyimiz mədəcik daxilində xaricdən qoyulan bir drenaj qoyuruq və şuntun vəzifəsini icra eləmiş olur. Aha. Və təxminən bir ay müddətində xəstə və bu xəstələr evdə olmur, xəstəxana daxilində olur bu şeylər müalicəsi. Xüsusi drenajdan artıq maye çölə xüsusi qablara axıdılır və atılır o maye. Və xəstə bir ay ərzində çox ciddi antibiotik müalicəsindən alır. Bir ay sonra əgər həqiqətən onura beyin təmizlənmiş olursa, onura beyin mayesi təmizlənirsə, biz onun müayinələrini analizlərdən anlayırıq. İnfeksiyadan təmizlənin gördükdən sonra isə əməliyyatla drenajı çıxarırıq və eyni seansda, eyni əməliyyatda drenajı çıxardıqdan sonra da yerinə təkrar yeni bir şunt qoymuş oluruq. Demək ki, pasiyent hər zaman belə deyək də həkim nəzarəti altında olmalıdır, əgər şunt çıxarılırsa. Çünki dediyim kimi, bu bir anda şuntu çıxarıb biz xəstənin elə bir qoyası olsaq, bu çox ciddi beyindəki təzyiq yapmasına və xəstənin komaya ölmə qədər götürə bilər. Yəni. Ruslan doktor, verilişimizin sonunda istəyərdim tamaşaçılarımıza tövsiyələrinizi verəsiniz valideynlərə, beləcə də ki, yaşlı insanlar da disidrisi fəaliyyə ola bilər. Dediğim gibi en önemli şey diagnostikadır. Yani ve marifen bizim verilişimizin de maksadı marifenin olduğu gibi. Marifelendirilmek için diyebilirim ki, eğer hastanız uşaqlarda, körpələrinizdə veya yaşlı nəslində de olabilir bu. Mesela yaşlı nəslində bize en çok gelen müraciətlər olur. Hasta deyir, yerin işini itirir. Yani özü huşu baş yerində ama sidini qatır. Yani bu elementler varsa, atlayatın bir beyin problemini olacağını düşünmek lazımdır. Ve uşaqlardan bunun pediatrlar da bilir, yəni ailələr də bunun fərqində olmalılar ki, hər ay yeni doğulan uşaqların hər ay baş səviyyəsi ölçülməlidir. Bu bizim üçün çox önəmlidir, bilinir əzərək kimi. Həm də uşağın da beyin inkişafının dolayı göstəricisi həmçinin baş səviyyəsidir. Və baş səviyyəsi yaşına uyğun xüsusi şkalaları var. Hər yaş, hər ayda uşaq baş səviyyəsi necə olmalıdır və buna uyğun da inkişaf davam eləməlidir. Baş səviyyəsinin böyüməsində kənara çıxmaları varsa, başı çox sürətlə böyüyürsə, əmgək çox geniş və çox gərgincə, normalda əmgək yumuşaq olmalı, uzaqdakı əmgəyə baxılır və əmgək yumuşaq və döyünməlidir. Əmgək döyünməsi beyin daxilində qan dövranını göstərir, yəni qanın pulsasiyanın verdiyi o döyünmədir, o normal bir şeydir. Əmgək çox qabarıqsa, çox şişirsə və daş kimidirsə, yəni döyünmək hissələmirsə, bu kərə daxilində çox ciddi təzyiqin olduğunu göstərir. Yəni bunları dolayı ondan da ailə də anlaya bilir ki, uşaqda bir problem olduğunu. Bəli. Və vaxtında da xəstə yaşlanan və belə deyək, bayaq dediyiniz kimi IQ səviyyəsində uşağın düşməsi gələcəkdə. Əqli inkişafı da normal vaxtında olur. Vaxtında daxilində qorunmuş olur. Minnətdaram Ruslan doktor. Təşəkkür edirəm sizə ətraflı məlumata görə. Düşünürəm ki, bu məlumatlar hörmətli tamaşaçılarımız üçün çox dəyərli məlumatlardır. Hörmətli tamaşaçılar, bugün biz hidrosefaliya haqqında danışdıq və Ruslan doktor bizə hidrosefaliyanın müasir endoskopik üsulla da icra olma texnikalarından danışdı və qeyd etdi ki, vaxtında olaraq həkimə müraciət olmalıdır ki, uşaqda ciddi fəsadlar yaranmasın gələcəkdə. Və bir daha təqdim edeyim, qonağımız Ege Hospitalda fəaliyyət göstərən Türkiyədə təhsil almış uzman neyrocərrah Ruslan doktor Yunusov idi. Hər həftənin 1-ci, 3-cü, 6-cı günləri saat 4-də bizə baxmağı unutmayın. Öncə səhətimiz. İşitmə qabiliyyətinin zəifliyindən əziyyət çəkən insanların nəzərinə. Sağlamlıq İşitmə Mərkəzində həm uşaqlarda, həm də böyüklərdə bütün növ işitmə zəifliyinin diaqnostikası aparılır və ehtiyac olarsa fərdi olaraq işitmə cihazları seçilir. Artıq nəzərə çarpan və müəyyən kompleksləri yaradan iri ölçülü işitmə cihazlarından qurtulun. Sağlamlıq İşitmə Mərkəzində çox kiçik ölçülü qulaq daxili cihazlara sahib olun. Cihazlar dünya markası olan Bolton şirkətinin cihazlarıdır. İşitmək hər kəsin haqqıdır. Medical Plaza klinikasına 30-50 yaş arası xadimə tələb olunur. Maraqlanan şəxslər CV ilə klinikaya müraciət edə bilərlər.